Biz insanlar bəzən nəsildən nəslə belə ötürülüb ki, xoşbəxtliyin sirri uğurda gizlidir. Yəni biz daima çabalayırıq ki, uğur qazanaq və uğur qazandığımız zaman da o gözlədiyimiz xoşbəxtliyi əldə eləməyəndə və yaxud da müvəqqəti onu hiss eləyəndə artıq bu bizə sual işarəsi altında qalır ki, axı mən bu qədər özümü yordum, çabaladım, hanı bəs uğurlu olduqdan sonra xoşbəxt olacaqdım? Baxın, biz həyatımıza nəzər salsaq, çoxumuz xoşbəxtliyi xarici faktorlardan asılı bilirik. Məsələn, ev alım, avtomobil alım, hansısa kariyeranı qurum vəsait xarici faktorlardan asılı olduğu üçün tutaq ki, bunların biri olmadı. Onda necə olacaq? Bu zaman biz xoşbəxt olan deyilik. Artıq mən deyərdim ki, bu termini dəyişməyin zamanıdır ki, uğurlu olmaq xoşbəxtliyi gətirmir. Əksinə qeyd eləyərdim ki, xoşbəxt olduğumuz zaman daha uğurlu ola bilirik. Xoşbəxt bir insan gördüyümüz zaman qarşımızda onun necə öz işində daha da irəlilədiyini, inkişaf elədiyini şahidi oluruq. Amma xoşbəxt deyilsə, bir insan özünü xoşbəxt hesab eləmirsə, nə qədər çabalasa da ona sadəcə yorulmaq, stres, aqressiya qalacaq. Və insanlar müəyyən bir müddətdən sonra baxırlar ki, yəni mənə qalan nə oldu? Mən 2 günlük, 3 günlük xoşbəxtlik üçün nə qədər vaxtımı sərf elədim, buna dəydimi? Artıq onlar bu sonda onu gözləyən, yolun sonunda onu gözləyən xoşbəxtliyi belə istəməz halına gəldilər. Və biz bilməliyik ki, xoşbəxtlik yolun sonunda tapılacaq. Bizi gözləyən bir şey deyil. Əslində yol boyu, proses boyu biz özümüzü xoşbəxt hiss eləməliyik.